Zabul bu şehir adıyla gidiyor. Zabul seygah. Seygah bilir ki seyah üç değil, gah mekandır. Ona göre de bunun birleşmesinden seygah sözü yaranıbdır. Mekan dayanacak demektir. Ancak zabul ise şehrin adıyla götürürler. Ümumiyyətlə muğam adlarında çok var. Şəhər adıyla. Zabul muğamı lirik karakterli bir muğamdır. O dinləyicidə demək məhəbbət aşılayır. Çox incə xallara, incə musiqiyə malik olan bir muğamdır. Zabul muğamı ümumiyyətlə 7 Azərbaycan ladı ki var. Azərbaycan xalq musiqisində 7 lad var. Bu 7 ladlardan bu hansılar ki demək? Rast, Şəhərgah, Şur, Bayatçı Rast, Seygah, Şüşdər, bir də Humayun. Demək bu 7 laddan biri olan Seygah muğamının içində Seygaha daxil olan, Seygah ladına daxil olan bir muğamdır. Zabul əvvəl deməli 20 şöbədən ibarət idi. Bu Mirzə Fərəcin cədvəlində belə göstərilirdi. Sonra bir neçə şöbələr oradan çıxır. Bu da təsadüfi deyil. Yəni o şöbələr lazım olmayıbdı. Daha da o şöbələri, güşələri birləşdiriblər, şöbə şəklinə salıblar. Buna görə də Zabul bugün 8 şöbə və güşədən ibarət olan bir muğam kimi ifa olunur. Zabul özü yaş tələb eləyir. Biraz təmkinlik tələb eləyir. Çünki ey dadi dadi day bunu uzatmaq üçün yaş lazımdır. Cavan adam bunu tez bazar eləyər. Yəni bunu gözəl ustadımız Hacı Hüseynov çox gözəl bir rəssamlıqla demək olar ona əsər yaradır. Zülfi rəhmətli adı gözəlov. Yəni bir çoxların adını demək olar. Bu muğamın bir çox təsnifləri də var. İstər Zabula aid təsnif, istər Seygaha aid. Mən özüm bunları toplamışam, yüzündə nota yazmışam və bilirsiniz ki, Moskvada çap olunubdu bu və təhlim də vermişəm. Və mən bu saat ayıra bilmərəm ki, bu təsnif obusundan yaxşıdır. O asılıdır ifaçının seçimindən. İfaçı nəyi seçibsə, onu da ifa edəcəkdir. Mənə elə gəlir ki, öz səsinə uyğun olan və onun tessiturasını əhatə edən təsniflər seçilir və ifaçı çalışır ki, melodiya cəhətdən maraqlı olsun. Qınasan məni, qına
şeyin, her şeyin qəlbime deyən vaxtıdır. Yamanca kövrəyəm, yamanca kövrəyəm dəymə düşərəm. Ay belə taleyim, xətrimə deyən vaxtıdır. Əman, əman, acan. Muğamların içərisində
bir çoxları şura əsaslanır. Mani də elə şura əsaslanan bir muğamlardan biridir. Yəni şurun ailəsinə daxildir bu muğam. Lakin bu zərb-i muğamdır. Zərb-i muğam nədir? Zərb-i muğam müəyyən ritm olur, onu axıra qədər saxlanılır. Yəni o ritm keçir özdəki zərb alətində. Axıra qədər onu gedir o. Ancaq onun variantlarının şəkilləri də olur. Təkələ olduğu kimi bir ritmi saxlamır, onun variantlarını da göstərir. Mani, sonra gəlir kürdü. Arazbarı çalınır. O arazbarı oxuyur xanəndə. Sonra gəlir mani oxuyur. Manidən sonra kürdü oxuyur. Kürdən sonra ayaq verir arazbıya, arazbarıya, gəlir arazbarı ilə qutarır. Mani arazbarının içində bir balaca hissədir. Mani əvvəl deyirlər, mən Hacı Baba rəhmətdən eşitmişəm, deyirlər Osmanlı. Yəni onu deyirlər Osmanlı vaxtı Rusdan türk düz gəlmədiyindən onun adını elə bilər mani. Bu elə bir türk marşı kimi bir şeydir. Osmanlı. Yəni bu elə bil ki aşıqlarda bu ritmlər var. Yəni Şirvan aşıqlarında da var. O Toğuz Qazaq aşıqlarında da var bu səfkidə oxumaq. Sırf türk ladına, türk musiqisinə yaxın olduğuna görə onu elə qədimdə Osmanlı da deyərdilər. Onu da oxuyublar qalqamışam mən öşələr bitməsin. Bunu oxuyub rəhmətli seyirsiniz ki kim? Yəni orada gedirdim güzarım düşdü bulaqdan bunu oxuyub. Yəni Şahnaz üstündə nə gedirsə oxuyub. Şur təsimində nə gedirsə oxuyub. Yəni bu proza burada elə bir ki ustadlar oxuduğuna görə daha heç kim əl vurmur ki bu oxunubsa bu oxunsun. Yəni o təsnif orada təsnif sözündə məcburiyyət yoxdur ki hansı muğamdan sonra oxu. Ritmik hissəsi ilə muğamın özündə çox böyük fərq var. Ritmik hissə şən əhval ruhiyyəlidirsə muğam oxunanda, muğamın özü oxunanda arada demək o tamam başqa bir xarakter daşıyır. Axırda oxunan təsnif də, mani təsnifi də muğamın sırf muğamın üstündə qurulmuş bir təsnifdir. Thank you.
həyatın cövhəri Ay belə eşk deyir, məhəbbətdir Yalnız həyatın cövhəri bir könül Arazbarı əvvəl aşıq havası kimi olubdur. Sonradan onu keçib bilavasitə xanəndələrin yaradıcılığına. Yəni onlar artıq ona xanəndə donu geydiriblər, aşıq havaları üslubunda oxumayıblar onu. Ancaq oxuyublar xanəndə üslubunda. Arazbarıda zəngülə də var, arazbarıda hünər də var, arazbarıda çox geniş musiqi. Zadı təqvimi var ki, o musiqini gərək dolğunluğunla olduğu kimi onun əzəmətinlə oxuyasan. Burada qızın istirabları, oğlanın istirabları göstərilir və burada diyaloq şəklində gedir. Dedim, dedi, dedim, dedi, bax, belə diyaloq şəklində qurulubdur bu muğam. Bu muğamı orta registrdə də olan adam oxuya bilər. Burada zillik heç bir yoxdur. Burada zil muğamı başqa Səma-i Şəms kimi, Mənsuriyyə kimi muğam deyil. Bu, xalq sözlərini oxunan muğamdır. Burada qəzəldə istifadə olunmur. Ancaq bu, orta registr bəs eləyir ifaçıya.
Şikestər janrı Azərbaycanda əvvəl aşıq yaradıcılığında olubdur. Ona görə də Bülbül öz yazılarında göstərir ki, şikestələrin onlarca növləri vardır. Müxtəlif adlar daşıyırlar bu növlər. Ancaq onlardan ikisi Azərbaycan xanəndəlik sənətində istifadə olunur. Onlar da Qarabağ şikestəsidir, bir də kəsmə şikestədir. Qarabağ şikestəsi Seygah ailəsinə daxil olan ritmik zərb muğamdır. Və bu gün də ən çox ifa olunan, xanəndələr tərəfindən ən çox ifa olunan muğamlardan biridir. Və o birinci deməli oktavanın lya pərdəsində Mirzə Hüseyn Seygahının yerində ifa olunur. Və ola bilər ki, məsələn, xanəndələrin səs imkanına görə bunu yeri dəyişdirə bilər. Sidən oxuna bilər və yaxud soldan da oxuna bilər. Amma daha çox təbii ki, lya pərdəsində oxunur. Qarabağ şikestəsini həm kişilər oxuyurlar, həm də qadınlar. Əlbəttə əsasən kişi muğamıdır bu. Lakin siz bilirsiniz ki, Qarabağ şikestəsinin ən gözəl variantlardan biri tez-tez televizorda göstərilən 1959-cu ildə Moskvada, Böyük Teatrda oxunulan Qarabağ şikestəsidir ki, Seyid Rüstəmovun orkestri onun adını daşıyır indi. Seyid Rüstəmovun dirijolluğu ilə Qarabağ şikestəsini kimlər oxudu? Sara Qədimova, Şövkət xanım Ələkbərova, bir də Xan Şünski. Və görürsünüz ki, hər kupleti biri oxuyur və nə gözəl alınıbdır. Bugünə qədər də bu ən parlaq nümunədir və ona görə də mən deyə bilərəm ki, həm qadınlarımız, həm də kişilərimiz oxuya bilərlər Qarabağ şikestəsini. Ancaq o səs diapazonu onu əhatə edə bilsin. Qarabağ şikestəsi məhz bir haraydı. İnsanları, məsələn, vətənə haraylayır, məsələn, vətən torpağını azad eləməyə haraylayır, yəni bir cəngə haraylayır. Və bilirsiniz ki, Seygah muğamı ümumiyyətcə bütün muğamlardan bir köynək bizə yaxın muğam, bizim xalqımıza yaxın muğamdır. Mən belə düşünürəm ki, ümumiyyətcə Seygah bizim anamızın laylası ilə bizim qanımıza keçirdi. Ona görə də başqa bir muğam oxunanda, oradan Seygaha keçid olanda insanlara bir başqa bir reaksiya verirlər. Məhz Qarabağ şikestəsinin Seygah muğamının üstündə olması, Seygah muğamının ailəsində daxil olması da o özün bir daha bir uza verir, yəni başqa muğamlara nisbətən.